Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Gələn il ABŞ və Çində daxil olmaqla bir çox ölkə böyük bir iqtisadi böhran yaşayacaq. Milli Azmusavat.com istinadən bildirir ki, Fatih Altaylı'nın təqdimatı ilə Habertürk TV-də yayımlanan Fatih Altaylı ilə tək-tək verilişinin qonağı məşhur astroloqlar Dinçer Güner, Önər Döşer və Hande Kazanov olub. 2020-ci ilin sonunda koronavirus epidemiyası ilə bağlı açıqlamaları ilə gündəmə gələn Dinçer Güner və Önər Döşer 2022-ci il dünya xəritəsinə baxaraq yeni proqnozlarını açıqlayıblar. Onların proqnozlarına görə 2022-ci il böyük iqtisadi böhran və qıtlıq olacaq. Vaxtilə koronavirus epidemiyasının dünyaya təsir edəcəyini proqnozlaşdıran astroloqlar indi də iqtisadiyyatla bağlı qorxulu proqnozlar verir. İqtisadi böhranın qapıda olduğunu ifadə edən Döşer araşdırdığım astroloji xəritələrdən deyə bilərəm ki, dünya 1929-cu ildəki böyük böhrandan betər bir iqtisadi problemə doğru irəliləyir. Bunu 2022-ci ildə daha yaxşı anlayacağıq, amma əsr problem 2023-2024-cü illərdə olacaq deyə açıqlama verib. Astroloqlar sonradan bu problemin həllini tapacağını da deyiblər. Dünyada qida çatışmazlığı da olacaq. Dinçer Güner 2022-ci ildə dünyanın açlıq gözlədiyini də söylüyüb. 2022-ci ildə ABŞ və Çin də daxil olmaqla bir çox ölkə böyük bir iqtisadi böhran yaşayacaq. ABŞ-da 2021-ci ilin noyabr ayından etibarən 6 ay ərzində ABŞ prezidenti Joe Biden haqqında sirlər açılacaq, sağlamlıq problemləri başlayacaq, çox narahat bir dövr olacaq, deyə astroloqlar bildirir.